Yüksək təzyiq həyatımıza necə təsir edir? Yaxın oturun. Bugün hipertoniya xəstəliyindən danışırıq. Salam Yaqut doktor. Salam bizim Günxan. Kardioloqumuz, illərin həkimi, Medikus klinikasında çalışan və mən istəyirəm Yaqut xanımı tanıyaq, yenidən müzakirəmizə qayıdaq. Həkim kardioloq Yaqut Qasımova Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini bitirib. 2006-2007-ci illərdə elmi tədqiqat kardiologiya institutunda internatura keçib. Azərbaycan Kardiovaskulyar Cərrahlar Birliyi və Türk Kardioloji Dərnəyi tərəfindən təşkil olunmuş kursda iştirak edib. Həkimləri təkmilləşdirmə institutunda, elmi tədqiqat kardiologiya institutunda, ekokardiografiya, bioloji təbabətdə tətbiq edilən müalicə üsulları, akupunktura və homeosiniatriya üzrə Ankara Universitetinin İbn Sina Xəstəxanası və Cebeci Ürək Mərkəzində kurslar keçib. Azərbaycan Kardiologiya Cəmiyyətinin və Avropa Kardiologiya Cəmiyyətinin üzvüdür. Hazırda Medikus Klinikasında çalışır. Yaqut xan, hipertoniya deyəndə, yəni təzyiqin yüksək olması, birinci bir məlumat verək ki, ümumiyyətlə yüksək təzyiq nə deməkdir? Hansı göstəricilərdə yəni insan özünü təzyiqinin yüksək olmasını deyə bilər? Ən əvvəla ondan başlamaq istərdim ki, niyə bu mövzunu seçmişik? Çünki arterial hipertenziya yayılmasına görə çox böyük üstünlüyə malikdir. Təəssüf ki, bizim əhali üçün bu o qədər ciddiyə alınmayan bir xəstəlikdir. Yəni ki, təzyiqi 160-100 mm civə sütununda olan şəxs, əgər heç bir narahatçılığı yoxdursa, heç bir şikayəti yoxdursa, bunu normal qəbul edir və həyat tərzi olaraq qəbul edir. Çox sadə görünən, gündəlik həyatımızda çox rastlaşdığımız, amma çox ciddiyə alınmayan, fəsadları çox ciddi olan bir xəstəlikdir. Arterial təzyiq yüksək nə zaman deyirik? Normalda bizim təzyiqimiz 120-80 mm civə sütunu hesab olunur. Bəzi şəxslər vardır ki, onlar 90-60 mm civə sütunu bunlar üçün gündəlik həyatında normal təzyiq hesab olunur və onlar bu təzyiqdə özlərini daha yaxşı hiss edirlər. Bu şəxslərə biz hipotoniklər deyirik, yəni təzyiqi aşağı olan şəxslər deyirik. Amma aşağı olsa da normal hesab olunur. Bəli. Onu da necə qiymətləndiririk? Adətən biz doğulduğumuzda təzyiq rəqəmləri bizdə aşağı olur, amma ürək döyüntüsü yüksək olur. Zaman keçdikcə yetkinlik yaşına çatanda, artıq yeniyetmə yaşına çatanda bizim təzyiq rəqəmlərimiz hədəf rəqəmlərə çatır. Yəni 120 mm 120-80 mm civə sütununda olur. Yəni dediyim o bir qism var ki, onlarda yenə də 90-60 olaraq qalır və onların artıq qalan dövrlərdə normal təzyiqi həmin rəqəmlər hesab olunur. Niyə elə hesab edirik? Çünki bu şəxslərdə təzyiq gəlib bizim normal hesab elədiyimiz hədəflərə çatanda bu şəxslər çox ciddi narahatçılıqlar keçirdirlər. Ona görə də üstünlük olaraq normal təzyiq rəqəmləri 120-80 mm civə sütunudur. Bir qism isə 90-60 mm civə sütunu. Bunu mən niyə vurğulayıram? Çünki bəzi pasientlərimiz olur ki, onlar söyləyirlər ki, doktor, təzyiqim 120-80 mm civə sütunu ölçürəm və özümü narahat hiss edirəm. Biz araşdırarkən görürük ki, əslində çox təsadüfən ölçümlər zamanı həmin şəxsin təzyiqi həmin normal bildiyimiz rəqəmlərdən aşağı olubdur və bu artıq normal rəqəmlərdə özü narahat hiss edir. Əgər təzyiqin 125-85 mm civə sütundan yüksək olmağı prehipertenziya, yəni hipertenziya önü vəziyyət kimi qiymətləndirilir. Burada biz bir çox xüsusiyyətləri araşdırmalıyıq. Nəyə görə təzyiq yüksəlir və təzyiqin yüksəlmə səbəbi nədir? Əslində biz burada həm cinsli, həm yaşı, həyat şəraiti, bütün bunları araşdırmalıyıq. Çünki yaş həddinə görə, cinslərə görə təzyiq rəqəmləri və hansı ağırlaşmalar, risk faktorları bunu qiymətləndirilməsinə aparırıq. Dövrümüzdə çox ciddi bir problemdir metabolik sindrom. Çünki əhali arasında heç özləri bilmədən, xüsusən gənclər arasında metabolik sindrom kifayət qədər çoxdur. Bura daxildir insulinə rezistentlik, lipid spektrindəki dəyişkənliklər, yəni yüngül xolesterol yüksəklikləri,
Ve bununla yanaşı qarın tipli pilenmenin artması ve yüksek təzyiq rəqəmləri. Əslində, məsələn, cavanlarda mən nəyə görə bunu vurğulayıram? Çünki son vaxtlarda biz buna çox rastlayırıq. Sadəcə cavan olduqları üçün, belə deyək də, çox ciddi almadıqları üçün 140-100 mm civə sütununda demək olar ki, müraciətlər olmur. Yalnız o zaman gəlinir ki, təzyiq rəqəmləri artıq 160-100 mm civə sütunundadır. Baş ağrısı, baş gecələnmə və yaxud da boyun arxasındakı ağrılarla müşahidə olunur həmin bu təzyiq yüksəkliyi. Bəs doktor, üzr istəyirəm, həmin bu cavan yaş deyirik. Bu cavan yaşı, ən cavan pasiyentiniz hipertaniya xəstəliyi ilə, yəni təzyiqin yüksəkliyi ilə hansı yaşda müraciət edir? Deməli, 16 yaşında bir uşağımız olubdur. Amma ki, burada belə bir nüans var. Biz yeniyetmə yaşa qədər, 30 yaşa qədər belə deyim, yeniyetmə yaş demək də 30 yaşa qədər təzyiq, yüksək təzyiqli pasiyent görürüksə, biz burada təkcə ürək problemlərini araşdırmırıq. Əksinə, biz burada ilkin növbədə ürəkdən kənar faktorları araşdırmalıyıq. Çox zaman bunlar ürəkdən kənar xəstəliklərə bağlı olur. Bəli. Sadəcə məni çox belə deyək də kədərləndirən, təəssüf hissiylə deyirəm ki, o xəstələri, o pasiyentləri araşdırdığımız zaman görürük ki, onların kökündə genetik problemlər dayanır. Çünki xəstənin əslində heç bir yanaşı xəstəlikləri aydınlaşmır, amma faktik olaraq 180-100 mm civə sütunu, 200-120 mm civə sütunu təzyiqlə müraciət eləyibdir bu xəstə. Bunu da niyə vurğulayıram? Əslində bu mövzu çox geniş mövzudur. Mən sadəcə olaraq çox rastladığım, çox diqqət olunmadığı və belə deyək də valideynlərin gözdən qaçırdığı nüansları demək istəyirəm. Bu böyük bir araşdırma tələb edən pasiyentlərdir. Hansı ki bu gənc təbəqə. Əslində dediyim ki, bu çox ayrı və geniş mövzudur. Sualın cavabı iki cümlə ilə həll olunmaz. Mümkün deyil. Yəni bunu illərlə həm araşdırmaq, mən belə deyərdim. Araşdırmaq illərlə yox. Yəni müəyyən qədər araşdırma illərlə nəzarət altında saxlayıb sonra nəticəni. Biz kontrol və təqibləri xəstənin konkret diaqnozunu qoyub səbəbini araşdırdıqdan sonra deyə bilərik ki, bu xəstə bizə ildə bir dəfəmi gəlməlidir kontrola, ildə iki dəfəmi gəlməlidir, yoxsa ümumiyyətlə problem başqadır və o xəstəlik başqadır, o müalicə almalıdır ki, bu təzyiq problemi həll olunsun. Pasiyent aktiv olmalıdır. Aha. Qlobal problemdir. Yəni, hərəkətsizlik hal-hazırda. Məsələn, xüsusən xanımlarımıza mən deyəndə bizim xanımlarımız çox zəhmət keçdilər, həqiqətən. Evdə iş qurtarmır, amma bizim nəzərdə tutduğumuz aktivlik tamam başqa məna daşıyır. Mən onun sadə formasını izah edirəm. Hər gün, axşam və yaxud da səhər, yəni imkan, o hansı vaxt çərçivəsi imkan verir o vaxtı. Yürüyüş eləmək. Bu yürüyüşü adətən mən söyləyirəm 15-20 dəqiqədən başlasın. Çünki bu yürüyüşü etməyən insanlar üçün təzə-təzə çox çətin olur. Və nəzərə alsaq ki, bunu hər gün eləməlidir. Bəli. Ona görə qısa vaxtdan başlayıb, get-gedə həmin vaxtı uzatmaqla çox yaxşı nəticələr əldə eləmək olur. Birinci, fiziki aktivliyi artırmaqdır. İkinci, qidalanmaya nəzəri. Belə deyəndə ən çox eşitdiyim cavablar odur ki, bəs neyiniyək, ancaq ac mı qalaq? Mən izah edirəm. Bizimkilər pəhrizi ac qalmaq hesab edir. Yəni, bilirsiniz necə? Bir də ki, xəstənin diaqnozu qoyulandan sonra ikinci sualı odur, mən nə yeməliyəm? Yəni ki, bu çox, belə deyək, problemləşdirilmiş bir məsələdir. Əslində çox sadədir. Biz müəyyən yaş həddlərində bizim qidalanma normativlərimiz var. Artıq orta yaş həddində bir pasiyent gəlirsə, bunun qida tərkibinin çox hissəsi zülallardan ibarət olmalıdır. Bu da bizdə ətdir, balıqdır, toyuqdur. Yəni bunları rahat şəkildə istifadə edə bilər. Mən həmişə izah eləyirəm. Vacib odur ki, siz yediyinizi nə şəkildə yeyirsiniz və hansı miqdarda yeyirsiniz. Yəni, siz bu sadaladığım qidaları çox ədviyyatlı, duzlu, istiotlu, çox yağlı şəkildə yeyirsiniz. Təbii ki, bu dispeptik pozunluqlarla, yəni mədə-bağırsaq pozunluğu ilə bərabər üstünə bir təzyiq xəstəliyinin daha da sürətlənməsi, bəli, daha da yüksəlməsini gətirəcəkdir. Doğru. Ona görə birinci bunu həll eləmək lazımdır. Mən deyirəm, istədiyiniz qidanı yeyə bilərsiniz, amma çox vacibdir onu necə hazırlayırsınız, nə şəkildə yeyirsiniz və günün hansı vaxtında yeyirsiniz. Bu çox vacibdir. İkinci,
bu həmişə çox sadə olsun deyə mən deyirəm 3 ağ qida var ki, bundan uzaq olmaq lazımdır. Aha. Undu, şəkərdi və duzdu. Qidalanmamızda buna nəzarət eləyiriksə, niyə bunu mən vurğuluyorum? Çünki xüsusən gənclərdə oldu ki, mən özüm araşdırma olaraq bunu yekun olaraq düşünürəm, çoxunda təzyiqin yüksəlməsi sırf həddən artıq duz qəbuluna bağlıydı. Yəni, duzla bişmiş yeməyə əlavətən, dadına baxmadan duzun əlavə olunmağı. Və yaxud da doktor, dadına baxırlar, elə insanlar var ki, ağız dadına görə onlar daha belə duzlu yeməyi xoşlayırlar. Yeməyi də elə bişir. Amma eləsi var ki, daha belə onun biri üçün duzlu olan, o birisi üçün duzsuz sayıla bilər. Təbii ki, bu belə deyək də... Zövqlərlə... Yəni, özdə belə deyək də, dad və qidalanma elə bir şeydir ki, bunu heç bir bütün cəmiyyətə aid eləmək olmur. Hərənin öz istəyinə görə baş verir. Amma bir həddən sonra artıq bu istəklərə son vermək lazımdır. Çünki əgər bir şey ki, sonunda ciddi bir xəstəlik gətirir və bunun önün almaq, onu dayandırmaqla belə deyək də, rahatlanırsa, asanlaşırsa, niyə də olmasın? Pasiyent sadəcə fiziki aktivliyi artırıb, qidalanmasına nəzarət eləməklə təzyiq rəqəmlərini bir 10-15 mm civə sütunu salmış olur. İkinci, mən yarımçıq qaldı, duzdan sonra unlu qidalar. Ümumiyyətlə, şəkəri tam rasiondan çıxartmaq lazımdır. Düzdür, bu qeyri mümkündür, çünki şəkərli qidalar çox ciddi asıllıq yaradır. Bəli. Bu təsdiqlənib də. Amma əgər artıq bir həddə çatmışıqsa, bayaq dediyim kimi və bunun asan yolu budursa, bunu eləməkdə çox fayda var. Şəkər ümumiyyətlə qəbul olunmamalıdır. Orta yaş həddi üçün mən bunu hər kəsə söyləyirəm. Hətta belə deyirəm, dünyanın ən dadlı neyməti olsa belə, o süni şəkərdən hazırlanıbsa yeyilməməlidir. Ola bilər, ayda bir dəfə və yaxud da çox istənilirsə, 2 həftədən bir, bax, bu şəkildə qəbul eləmək olar. Amma bizim qidamızın özəyini təşkil eləməlidir protein yüklü qidalar. Bunlar çox vacibdir. Və bir də onu qeyd edeyim ki, biz bunları söylədiyimiz zaman ikinci, hətta bunları izah edirəm, sual yaranır ki, doktor, məsələn, biz o... Xüsusən kişi xeyalaqları soruşurlar ki, içki içə bilərikmi və yaxud da mən izah edirəm, bunun bir dəfə eləmək, dediyim kimi, 30 gündə bir dəfə eləməkdən heç bir ziyan gəlməz. Əsas odur ki, biz bu gündəlik həyatımıza sirayət eləməsin. Doktor, onda belə çıxır ki, bu içkinin miqdarı, yəni alkoqolun miqdarı yəni önəm kəsb etmir. Yəni, bizimkilər, mən öz bildiyimdən deyirəm, bizimkilər o yarışırlar bir-birləri ilə, bizim alkoqol qəbul edən kişilər. Mən sizə maraqlı bir situasiyanı danışım. Bir xanım həyat yoldaşım müayənəyə gətirdi və bu xaricdə müayənə olunmuşdu. Həkim söyləmişdi ki, siqaret qətiyyən olmaz, amma spirtli içkilər qəbul edə bilərsən. Yəni, burada qəbul əsas... qəbul olunan deyil, o qəbul edə bilərsən hissəsi olubdur. Ona görə də gündəlik bu baş veribdir. Təbii ki, gündəlik olan spirtli içki qəbulu heç bir halda xeyrə yaramaz da. Bu, dediyim kimi, xüsusi hallarda və yaxud da ayda bir dəfə bunu biz açıqcası ziyanlı görmürük. Bizim üçün zərərli vərdişlərdən çox ciddi diqqət elədiyimiz siqaret çəkmədir. Bəli. Yəni, bu olmamalıdır. Mən sözünüzə qüvvət deyirsiniz ki, yəni duzu, yəni üç ağdan imtina etmək, biri də duzdur. Deməli, xəstə sizdə də duz olmaz, bizdə də duz olmaz. Bu da natriklordur tərkibi, qarın boşluğuna asid mayeni toplaya bilir. Xəstə mənə müraciət edir, yəni xəstə vəziyyətdən çıxıb, sirozlu xəstəyidir, sağalıb. Yəni sağalıb deyəndə ki, bunu kompensə vəziyyətində salmışıq. Remissiya salmışıq. Nədən, hardan, axı sizdə bu su hardandır? Yox, mən doktor diyetamı saxlayıram, analizlərdə normal gəlir. Nə məsələdir? Duzlu kələmi yub yiyir, yəni duza qoyulmuş kələmi yub yiyir amma, təsəvvür eləyin. Güya ki, özündə hesab edir ki, o duzsuzdur artıq, əgər mən bunu yuramsa. Doktor, mən istəyirəm ki, bir qısa şəkildə fəsadlara toxunaq ki, fəsadları nə ola bilər? Yaxşı, müalicə eləmədi, xəstə gəlmədi, boynunun ağrıları davam elədi.
Şikayetlere kısa yer ayırın. Çünkü şikayetler bizim için çok vacibdir. Bəzi pasiyentler var ki, təzik yüksek olmağına bakmayarak hiçbir şekilde onu hiss eləmir. Hiçbir narahatçılığı yoxdur. Bu bizim ehtiyat elədiyimiz pasiyentlerdir. Onlar məsələn, ailədə yaxınlarının təkidi ilə gələn pasiyentlerdir çox zaman. Niyə? Çünki hiçbir narahatçılığı olmadığı için orada bir təhlükə görmür. Bəzən ben bunu şəkərli diabet xəstələri ilə eyniləşdirirəm. Niyə? Çünki diabet çox belə deyək də, acımasız bir xəstəlikdir. Əslində simptomatik olaraq heç bir narahatçılıq vermir, amma elə bir fəsadlar, göz, böyrək, ürək damarları hamısını bir-bir sakitcə sıradan çıxardır. Patient isə düşünür ki, məsələn, mənim şəkər rəqəmlərim 300-lərdədirsə, heç bir narahatçılığım yoxsa belə də yaşaya bilərəm. Yüksək təzyiq xəstələri də belə düşünür, hansılar ki, heç bir şikayəti yoxdur. Burada əsas bizim qorxduğumuz nədir? Bu təzyiq xəstələrinin kontrolsuz olaraq uzun müddət bu şəkildə qalmaq. Çünki onların əksəriyyəti sonda keçirilmiş insultla müraciət edirlər. Yəni, təzyiq xəstəliyinin ən ciddi fəsadlarından biri beyin infarktıdır. Keçirilmiş beyin insultudur. Çox təəssüf ki, yalnız bu hadisədən sonra hər hansı bir təzyiq dərmanları qəbul olunur və yaxud da ki, təzyiq qaydasına salmaqdan ötürü müəyyən addımlar atılır. Ona görə bu şikayəti olmayıb, amma yüksək təzyiqi olan xəstələr bizim üçün birinci yerdə dayanır. Onlarda təzyiqin nə vaxt başladığı, neçə illərdir təzyiq xəstəsi olduğu da sual altında olur. Çünki kontrollar eləmir, çox təsadüfən bu yüksək təzyiq aşkarlanır və artıq hansı damarların hansı yerdə olduğu, bizi belə deyək də, önümüzdəki müddətdə risklər nə dərəcədə olduğu bizim üçün sual qalır. Amma bir xəstə təbii ki, yüksək təzyiqlə gəlirsə, hətta özü hiss eləməsə belə, çünki bu mənə çox verilən suallardır. Doktor, təzyiqim 180-in 100-ədir, amma mən heç bir şey hiss eləmirəm. Düşünürəm ki, niyə dərman qəbul edeyim? Yaşım da 60-dır. Mən nəzərə çatdırmaq istəyirəm ki, təzyiq rəqəmləri bütün yaş hədləri üçün demək olar ki, eynidir. Yalnız biz dərman təyinatında diqqət edirik. Bəzi pasiyentlər var ki, onlar müalicəyə başlayandan sonra, xüsusən yaşlı pasiyentlər. Çünki yaşlı pasiyentlərdə artıq damar elastikliyi də dəyişir. Və biz xəstənin həmin dərmanları qəbul edir də, özünü necə hiss eləyir, hansı simptomlar var, bunlara mütləq diqqət eləməliyik. Əgər pasiyent 70-80 yaş arasındadır və təzyiq dərmanını qəbul edir, təzyiq rəqəmləri normal həddə inəndə, baş gicəllənməsi, baş ağrıları olursa, onda biz bu xəstələri təzyiqlərini 130-140 civarında saxlayırıq. Çünki yaşlı şəxslərdə verdiyimiz dərmanlar gərək onun həyat keyfiyyətini yaxşılaşdırsın. Əgər biz onu o şəkildə həmin rəqəmlərdə saxlasa və o simptomlarla, o şikayətlərlə davam eləsə, bu bizim daha ciddi problemlər yaradır. Nəinki 130-140 mm civa sütununda sistolik təzyiqi saxlamış olsaq. Doktor, bəs o düzdürmü ki, deməli, yaş artdıqca təzyiqin artması normaldır? Tutaq ki, gəlir ki, 140, mənim yaşıma görə 140-80 mənə normaldır da. Mən ona görə bayaqdan bir neçə dəfə vurğulamışam ki, yəni problem də odur. Bunu yaxşı-yaxşı vurğulayaq ki, doktor, çünki keçmiş o Sovet dönəmində elə bir deyim var idi, amma indi tamam başqadır hər şey. Mən müzakirəmizə başlayanda ona görə dedim, işçi təzyiq anlayışı yoxdur. Hansı ki, əvvəllər var idi və çox istifadə olunurdu. Bütün sualların cavabı olaraq o söz, o ifadə işlənirdi. İndi elə bir anlayış yoxdur. Bizim üçün çox vacibdir, dediyim kimi, önümüzdəki 5-10 il ərzində xəstənin həyat keyfiyyətini daha yaxşı eləmək. Əgər pasiyent gəlir, dediyim kimi, 70 yaşında və yüksək təzyiqi varsa, biz yenə də bunu endirməyə çalışmalıyıq. Yəni, 70 yaşı var deyə, illa ki, bunun təzyiqi 170-100 olmalıdır. Bu normaldır, xeyir, bu normal deyil. Çünki 70 yaşında təzyiq xəstəsi, bu demək ki, minimum 10 ildə, 15 ildə artıq bu təzyiq xəstəsidir və bu artıq damarlarda öz işini görübdür. 71 yaşında, 72 yaşında bunu nümunə üçün deyirəm də, onun insult keçirilmə ehtimalı hər zaman var. Yəni, bu qaçınılmazdır və bu da arterial təzyiqin ən ciddi fəsadlarından biridir bizim üçün. Doktor, yaşın önəmi varmı insult keçirtməkdə? Məsələn, yüksək təzyiqlə olan xəstədir. Burada yaşın önəmi varmı?
Mən onu qeyd edeyim ki, insultin keçirtme üçün əslində bir zəmin olmalıdır. Təzyiqdən başqa burada genetik material olmalıdır, damar problemləri olmalıdır. Bəli. Yəni ailədə xüsusən biz bunu mütləq sorğu-sual eləyirik anamnestik olaraq. Yəni ailədə ürək damar xəstələri olubdumu? Bəzən xəstələr olur. Məsələn soruşuram ki, və yaxud da nəsildə söyləyirlər ki, yox, sonra araşdırırıq ki, əmsi angiografiya olunub, stent qoyulub, açıq ürək əməliyyatı keçirdibdi və yaxud da insult keçirdibdi. Xəstələrimizin çoxu insultu damar xəstəliklərinə aid etmirlər. Bu da böyük bir problemdir. Ailədə məsələn insult keçirtmiş, nəsildə insult keçirtmiş bir qohum varsa, bu artıq bir risk faktoru hesab olunur. Ona görə də mən deyərdim ki, cavanlarda daha ciddi zədələnmələr olur. Yəni təzyiq üçün yüksək təzyiq xəstəsi məsələn 30 yaşı var, insult keçirtməz deyə bir şey yoxdur. Yəni bu 30 yaşında da ola bilər, 40 yaşında da ola bilər. Çox təəssüf ki, bu baş verir. Ona görə də dediyim kimi əslində təzyiq bizim gündəlik həyatımıza girmiş, adiləşmiş, amma heç də nəticələrə adi olmayan çox ciddi olan bir xəstəlikdir. Doktor, təzyiqin yüksək olmasının əlamətlərini siz dediniz. Bəs bədən üzərində özünü necə göstərir? Məsəl üçün mən deyirəm aşağı ətrafların ödəmi, bunu biz görə bilirikmi və yaxud da tərləməkmi? Təzyiq xəstəliyinin ən sıx eşitdiyimiz şikayətlər boyun arxasında ağrılardır. Bəli. Ən çox. Və bizdə osteoxondroz deyilən bir ifadə mi deyim? İfadə elə desək bəsdir. Yəni, hər kəs bunu buna bağlayır. Məndə doktor boynumda var. Və mən ona görə duzlaşma var. Yəni ona görə də mənim təzyiqim yüksəkdir. Biz izah eləməyə çalışırıq ki, bu narahatçılıqlar baş ağrısı verə bilər. Amma təzyiqi bir o qədər də bu rəqəmlərə qaldırmaz. Məsələn, xəstə gəlir 160-170 sistolik təzyiqlə və söyləyir ki, mənim boyunumda duzlaşma və yaxud osteoxondroz var. Doktor, yəqin ki, ona görədir və bizim pasientlərimiz həqiqətən çox sevirlər diaqnoz qoyub gəlməyi. Bizə sanki qalır onu təsdiqləmək. Ona görə çox çətindir bunu, bu bariyeri keçmək və bir şəkildə izah eləmək ki, əslində sizin qəbul elədiyiniz kimi deyil də, problemin özəyi başqadır. Allah səbir versin, doktor. Xəstələrlə işləmək doğrudan da böyük bir səbir. Ürək o tələb edir. Əslində, mən düşünürəm ki, indi bu nəyə görə məni cəlb edib veriliş? Maarifləndirmə olmalıdır. Önəmlidir. Çox vacibdir. Bu, hər bir şəkildə olmalıdır. Sadəcə olaraq və bu kütlənin bir şəkildə marağın buna yönləndirməliyik. Doğru. Bu, çox bir ciddi problemdir. Yəni, mən bəlkə də sözüm doğru çıxmaz. Çox lazımsız proqramlara çox ciddi maraqlar var. Düzdür. Yəni, bəlkə də çox xəstəlikləri o stimulə edən, çox nevroloji simptomatikanı stimulə edən proqramları izləyirlər pasientlərimiz. Hipertoniyanı stimulə edən. Çoxu da əslində gələndə artıq o paketlə gəlmiş olur. Onların yerinə daha çox maarifləndirmə önəm versələr, bu internetdən informasiya araşdırmaqdansa daha etibar etdiyi mənbələrdən bunu dinləsələr, bu daha məqsədə uyğun olar da. Tamamilə doğru. Şikayətlərdən danışanda indi bu baş ağrısı niyə bu qədər geniş danışdı? Çünki həqiqətən baş ağrısını bir çox faktorla əlaqələndirirlər. Boyun arxasındakı ağrıları da xüsusən. Ona görə mən bu qədər geniş yerə ayırdım. İkinci baş gicəllənmə. Xəstə məsələn, pasientlərin əksəriyyəti deyir ki, doktor, səhər yuxudan qalxıram baş gicəllənməklə və yaxud da gecə yuxudan qalxıram həm baş gicəllənmə, həm ürək döyünməklə. Bəziləri heç bilmir ki, onlar yüksək təzyiq xəstələridir. Ona görə də mənim üçüncü tövsiyəm xəstələrə hər zaman heç olmasa 10 gün müddətdə təzyiq kontrolu aparmaqdır. Bizim kontrolda gələndə ölçümlərimiz normal olsa belə, əgər pasient gecə qəfil yuxudan baş ağrısı, baş gecəllənmə, ürək döyünməklə qalxırsa, mütləq şəkildə ona minimum 10 günlük kontrolu məsləhət görürəm. Çünki o kontrolu necə eləsinlər, doktor? Səhər yuxudan duranda,
Bir de akşam yatanda ve sutkar ərzində yataqdan durub özünə bəli dərhal duran kimi heç kimlə danışmamış, söhbət eləməmiş, yəni heç bir aktivitetə başlamamış bunu etmək lazımdır. Doğru. Axşamda bu yeməklə əlaqəsi olmadan və yaxud da hər hansı bir söhbətlə, emosional çıxışlarla əlaqəsi olmadan bu baş verməlidir. Tam sakit vəziyyətdə bu ölçülməlidir. Bir də təzyiq ölçümündə bir mən nüansa yer ayırmaq istəyirəm. Adətən hər kəs sol qolunda ölçür təzyiqi və bunu mən çox rastlayıram və izah eləyirəm. Normalda qəbulda olan zaman hər iki qolda təzyiq ölçülməlidir və biz diqqətə alırıq. Hansı qolda yüksəkdirsə, növbəti ölçümlər ancaq o qoldan aparılmalıdır. İlk dəfə 3 dəfə ölçülməlidir hər 5 dəqiqə fasilələrlə. Və bu fasilələrdə ölçdüyümüz rəqəmin, ortaq rəqəmin biz götürürük təzyiq, həmin patientin təzyiqi olaraq. Bəli. Amma dediyim kimi, hər iki qolda. Çünki patient gəlir bəzən sol qolunda 120-80 mm civə suyunu təzyiq ölçürük, amma əslində sağ qolunda bu haradasa 135-100 mm civə suyunu bir təzyiqə malikdir. Bəli. Yəni bu artıq onun təzyiq xəstəsinə belə deyək də olduğunun göstəricisidir. Ona görə də təzyiq ölçümlərində mütləq diqqət eləsinlər və hər iki qolda ölçmək vacibdir. Doktor, fəsadlar, bax insult. Sonra o birisi fəsad nədir bəs? Bax bu hipertaniyanı müalicə etmədik. Fəsad nə verə bilər? Bizim üçün ən ciddi fəsad insult hesab olunur. Yəni bu həqiqətən ciddi bir fəsaddır. Arterial hipertenziya sadəcə digər xəstəliklərlə yanaşı gələndə o xəstəlikləri belə deyək də gedişatını daha da sürətləndirə bilər, daha da ağırlaşdıra bilər. Məsələn, bizdə ritm pozğunluqları olan xəstələr var, səhər icra ritmiya xəstələri var və yaxud da yanaşı ekstrasistoliyaları, biz buna belə deyək də bu aritmiyanın bir növüdür, amma çox fərqli bir aritmiyadır. Bu özü sonradan ciddi bir aritmiyalara keçid eləyə bilən bir növdür. Paroksizm və paroksizmlər da tamam başqa bir sahədir. Amma ekstrasistolar, yəni ürəyin əsas mərkəzdən kənar hər hansı bir ocaq vasitəsini qıcıqlandırılır və ekstra atım eləməkdir. Yəni ritmindən kənar bir atım eləməkdir. Bu nəyə görə bizim üçün vacibdir? Çünki bu ürəyin bu həmin yığılımı, bu atımı, boş atım olur. Niyə boş atım olur? Çünki bu həmin vaxtı qan vurulma ehtimalı olmur. Sadəcə ürəkdə atım baş verir. Məsələn, təzyiq xəstələrində həmin bu ekstra atımların çoxluğunu görə bilərik. Və ya da səhərcə etməyə xəstəsə, təzyiq də çox yüksəkdirsə, yanaşı olaraq sonradan daha tez ürək çatmamazlığına keçid aldığını görə bilərik. Ən ciddi fəsadları bunlardır. Doktor, bəs dərman yəni müalicəsinə necə toxunaq? Biz vaxtımız az qalıb. Dərman müalicəsi, bir də bir dənə də ev şəraitində bir də görürsüz limonu suya sıxıb içirlər, təzyiq düşür. Yəni buna münasibət necədir? Deməli, bu heç bir halda təzyiqi salmır. Sadəcə olaraq bu digər bizim o xüsusi yer ayırdığımız altını belə deyək də xətt çəkdiyimiz mövzulardan biridir. Bu heç bir halda təzyiq kontrolu eləmir. Təzyiq müalicəsi hesab olunmur. Xəstədə davamlı baş ağrısı var, ürək bulanmaları var, hətta qusma ilə müşahidə olunur və yaxud da ciddi ürək döyünmə var, yüksək təzyiqlə yanaşı və xəstə artıq belə deyək də hərəkətsiz haldadır. Onda bəli, müdaxilə eləyirik, ayağını isti suya qoya bilərik, bəzi dilaltı dərmanlar təklif oluna bilər ev şəraitindəki bunu təzyiq rəqəmlərin qaydaya salmaqdan ötürü. Müalicəyə gələndə isə müalicə həm cinsdən, yaşdan və yanaşı xəstəliklərdən asılı olaraq təyinat olur. Təyinat konkret biz eyni təyinatı müxtəlif patientlərə verə bilmərik. Biz mütləq yanaşma individualdır. Mütləq şəkildə individual yanaşmalıyıq. Bəzi xəstələr var ki, bəzi dərman preparatlarını qəbul elədikdən sonra ayaqlarında şişkinlik yarada bilər. Bu da onsuz da dərman içməyə həvəsli olmayan patienti daha da uzaqlaşdıra bilər. Ona görə dərman seçimində hər tərəfli təkcə belə deyək də diaqnoz üçün deyil, həm də dərman təyin etməkdən üçün əlavətən sorğu-sual edib xəstənin belə deyək yanaşı xəstəlikləri, yaşı, cinsi bunları nəzərə alaraq dərman təyinatı eləyirik. Yaqut xanım, inanın ki, vaxtın necə gəlib keçdiyini mən hiss eləmədim. Bizə artıq deyirlər ki, bizə verilən vaxt sona çatıb.
Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Gələn dəfələr mən sizi gözləyəcəm. Bir də dəvət eləyəcəyik. Yəni müzakirə çox maraqlı idi sizdən əslində. Çox sağ olun. Çox təşəkkür edirəm. Çox sağ olun.